Salam, vaxtınız xeyir olsun. Realda intervyu vaxtıda sizinlə mənəm Kamil Eldaroğlu. Real intervyuda bu dəfə biz yeni yaradılan Medianın İnkişaf Agentliyindən danışacağıq. Qonağım isə Azərbaycan Jurnalistlər Birliyinin sədri Elçin Şıxlıdır. Elçin müəllim, hər vaxtınız xeyir olsun, xoş gördük. Çox sağ olun. Elçin müəllim, prezidentin fərmanı ilə Azərbaycanda yeni agentlik yaradıldı. Təbii ki, medianın inkişafı istiqamətində. İlk olaraq istərdim bununla başlayaq. Yeni yaradılan agentlik bizə, mediamıza hansı töhfələrini verəcək? Tövbələrini verəcək deyəndə indi nə verəcək görəcəyik onu. Amma sadəcə olaraq onu söyləmək istəyirəm ki, belə bir bizim sahədə islahata, dəyişikliyə böyük ehtiyac var idi. Çünki biz görürük ki, son il yarım, iki ildə ümumiyyətlə ölkədəki digər sahələrdə də xeyli islahatlar gedir, dəyişikliklər gedir, müasirləşmə gedir və mediada yəni, boş söz deyil, dördüncü hakimiyyət olaraq bunlardan geri qalmamalıdır. Yəni, bu islahatlarla əyaqlaşmalıdır. Çünki informasiyanın özü çox dəyərli bir şeydir. İnformasiya bütün dünyada bir xəbərlə hər şeyi alt üstünə çevirmək olar. Bu nöqtəyi nəzərdən biz müasirləşməliydik. Yeni texnologiyalar var, innovasiyalar var, dünya üzrə bunlar artıq özünə yer tutub. Bizim, məsələn, kütləvi informasiya vasitələri haqqında qanun 91-ci ildə qəbul olunmuşdu. Ondan sonra 2000-ci illərin əvvəlində bir yenisi qəbul olundu, xeyli dəyişikliklər, əlavələr olundu və s. Amma, məsələn, Kibə Dəstək Fondu 2008-ci ildə səhv etmirəmsə yaradılıb. Onun fəaliyyəti ancaq çap mediasında idi. Yəni, digər bu sferaları əhatə eləmirdi. Amma indikində, məsələn, dünənki prezident fərmanında elə birinci abzasda sözlər var. Audio-vizual, çap, online, media və informasiya agentlikləri. Yəni, bütün sahələri əhatə eləyir. Yəni, onun səlahiyyətləri daxilində olacaq. Və onu qeyd eləməliyəm ki, bu agentliyin yaradılmasından yanaşı, yəni bu nizamnamədə var, bir ay ərzində belə deyək, məişət problemləri həll olunmalıdır, onun demək, mülkiyyəti təyin olunacaq, arda oturacaqlar, nə edəcəklər. Ştat cədvəli bu hamısı belə də o adi iş prosesidir. Buna bir ay verilir, sonra yeni şəraitə uyğun media haqqında yeni qanun deyilib ki, fərmanda var, yəni 2 ay müddətində hazırlanıb Milli Məclisə baxılmaq üçün verilsin. Bu 2 ay indi yəqin ki, oradadır müzakirələr ən azı bir 2-3 həftə çəkər və beləliklə daha sonra orada bir çox bəndlər var, bu demək olar ki, çox böyük bir səlahiyyətlərə malik, eyni zamanda da qarşısında qoyulan tələblər də çox geniş miqyaslıdır. Belə kobud şəkildə desək, nazirlik səviyyəsində, yəni görəcəyi işlər çoxdur. Bu baxımdan yəqin ki, yox, indi iş gedəcək və məndən məsələ həmkarlar soruşur ki, nə vaxt olacaq dəyişiklik? Dedim, nə bugün olacaq, nə sabah. Bunun üçün ortalığa bir şey gəlmək üçün bu böyük işlərdir. Elə belə alınmır işlə. Ən azı bir ildən sonra, yəni həm qanun qəbul olunandan sonra, həm bu proseslər, işlər sahmana salınandan sonra bir-bir o müddalar əsasında, o bəndlər əsasında işlər gedəcək. Məsləhətləşmələr olmalıdır mütləq, o da xeyli zaman tələb edəcək və ən azından bir ildən sonra biz artıq deyə biləcəyik ki, yerindən tərpənib proses. Yəni, mən yalandan deyək ki, 3 aydan sonra hər şey əlavə olacaq, mümkün olar şey deyil. Bir ildən sonra biz proseslərin nə istiqamətdə getdiyinə artıq qiymət verə biləcəyik. Elçin müəllim, islahatlarla bağlı məsələyə toxundunuz və kütləvi informasiya vasitələrində də belə bir islahatın həyata keçirilməsi. Ümumilikdə sizə görə, bax, bu islahatların həyata keçirilməsi mediada olan çatışmazlıqların aradan qaldırılmasına səbəb ola bilərmi?
Ola bilər o bizdən asılıdır hamısı. Yəni bizdə həmişə qanunlarda, nizamnamələrdə, fərmanlarda normal şeylər yazılır. Doğru düzgün şeylər, amma insan amili deyilən bir şey var. İnsan amili bunlara düzgün riayət eləyirsə, düzgün anlayırsa, düzgün işləyirsə, onda heç bir problem olmayacaq. Və mənə elə gəlir ki, biz artıq bu məsələni anlamışıq və anlamaqdayıq. Ən azından. Çünki bu kütləvi informasiya vasitələrinin və ümumiyyətlə informasiyanın nə demək olduğunu anlamasaq, bu işlərə biz qol qoymazdıq. Yəni bunu ən yüksək səviyyədə də bilirlər və ona görə də bu fərman ortalığa çıxdı. Ona görə bu agentlik yaradılır və orada xeyli-xeyli başqa işlər də var. Yəni İş üçün böyük sahə var. Elçin mənim, burada bir məqam da var və bu fərmanda, xüsusən mən nizamnamə ilə tanış olanda, orada maraqlı məqamlar çox idi, bəndlər çox idi və bunlardan biri də medianın bütün subyektlərinə əhatə eləməsi idi bu agentliyin yaradılması. Təbii elə. İstərdim, bu məsələyə də bir aydınlıq gətirək. Burada ilk dəfə olaraq bizdə belə bir agentlik formalaşır ki, bu bütün sahələrə hakim. Təbii, indi burada sual var, məsələn, Milli Teleradio Şurası var, onun fəaliyyəti nə olacaq? Jurnalist təşkilatları var, bunlarla həmin agentliyin işi necə qurulacaq? Bu, yəni işlənməlidir elə bunların üzərində iş getməlidir. Sonra məsələn, indi hər, belə deyək də, televiziyanın, xüsusən ictimai televiziyanın özünün nizamnaməsi var, onun öz müşahidə şurası var. Bütün bunlar iş prosesində öz yerini, həllini tapmalıdır və o nizamnamədə ayrıca bəndlə belə bir şey gedir ki, agentlik söz, mətbuat azadlığını təminatçısıdır. Yəni, bu çox vacib bir məqamdır. Bir çoxlarına elə gələ bilər ki, agentlikdir, dövlət büdcəsindən maliyyələşir, Prezident tərəfindən bunun icraçı direktoru təyin olunur, müşahidə şurasının üzvləri təyin olunur və bu deməkdir ki, bizdə media qurumları, strukturları devlətdən, hökumətdən asılı olacaq. Olmamalıdır belə. Çünki, məsələn, uzağa getmirəm, BBC-ni götürək, dövlət büdcəsindən maliyyələşən bir məşhur broadcasting şirkətidir. Amma orada müqavilə var ki, redaksiya siyasətinə dövlət qarışmır. İndi müəyyən şeylər var, müəyyən standartlar var. Təbii ki, onlar həyatdır, elə şeylər olur. Amma əslində, məsələn, redaktor demək fəaliyyətinə pul verənin adiyyatı yoxdur. Yəni, o qarışa bilməz. Müqavilələr imzalanır və s. Burada sadəcə olaraq mənim aləmimdə və mən belə düşünürəm ki, elə-belə də var. Bizim media strukturunun birincisi yeni texnologiyalar və innovasiyalarla ayaqlaşması üçün şərait və mümbit şərait yaradılmalıdır. Bir tələb xətt budur. İkincisi bizim ənənəvi media, xüsusən Mən indi qəzet redaktoru olduğum üçün çap mediasından danışıram. Bərbad vəziyyətdədir. Media qəzetlər ümumən özü-özünü dolandıra bilməlidir. Özü-özünü dolandıra bilməyəndə yəni sapmalar meydana çıxır. Kimsə alır, kimsə dövlətin maraqlarına uyğun olmayan şeylər məcbur eləyir çap eləmək. İndi bizdə çox pis bir məfhum əmələ gəlib, reket jurnalistikası. Ərşənd dünyanın heç bir yerində belə şey yoxdur, reket jurnalistikası. Reket, reketirdirsə o cinayətkardır artıq. Burada jurnalistikaya aid heç bir şey yoxdur. Və mən, məsələn, bir misal gətirmək istəyirəm. Çox çəkmişəm bu misalı. İkinci dünya müharibəsindən sonra Almanya mətbuatının əyağa qalxması üçün Amerikanın Marshall Fondunun xüsusi proqramı var idi. Hamburg şəhərində demək, mərkəzləşdi bu mətbuata
kömək, yardım, nə bilim, qərargahı belə deyək. Və bir neçə ildən sonra həmən Marshall Fondunun maliyyə və digər dəstəyi nəticəsində Almanya mətbuatı qalxdı, oldu dünya səviyyəli bir mətbuat. Və artıq orada heç bir fond yoxdur, Marshall Fondu 100 il keçir az qalab, 80 il olsun. Yəni bizim fondun son məqsədi belə olmalıdır. Yəni indi fond sonradan bəlkə müəyyən illərdən sonra belə deyək, bu lazım olan müstəqillik özü-özünü dolandıra bilmək üçün şərait yaradılandan sonra yavaş-yavaş yəni əlini çəkməlidir. Çünki KVDF-də nə edirdilər? Qəzetlərə pul paylanırdı. Belə olmaz. Xeyri də yox idi, nəticəsi də yox idi. Sadəcə olaraq bütün vəsaitlər, hesab eləyin, qara kosmosdakı qara dəliyə atılan kimi gedirdi. Amma burada şərait yaradılmalıdır. Çünki qəzetin yenə çap mediasına gəlirəm. Qəzetdə qazancın iki mənbəyi var. Bir satışdır, bir də reklamdır. Satış şəbəkəsi yoxdur, darmadağın edilib bunu qaldırmaq lazımdır. Və bir də reklam ümumən hamı üçün çox vacib bir məsələdir. Çünki dünya mediasında ümumiyyətlə reklamsız, hətta sosial şəbəkələr belə reklamsız dolana bilməz, işləyə bilməz. Yəni, biz bütün bunlar üçün şərait yaratmalıyıq. Reklam bazarıdır, qəzetlər üçün satış, yayım sistemidir, televiziyalar üçün bir başqa məqamlar var. İndi mən sırf televiziya mütəxəssisi olmadığım üçün siz məndən bəlkə də daha yaxşı bilirsiniz ki, nə lazımdır idarə etmədə. Yəni, bütün bunlar üçün şərait yaradılmalıdır ki, devlətin üzərindən bu yük götürülsün. Nə mənada? Çünki əgər hər hansı bir qəzet media strukturu özü-özünü dolandıra bilirsə, onun ən azından, nə bilim, belə deyək, ortalama 50 nəfər kollektivi olur. Bu kollektiv dövlət büdcəsindən məvacib almır, yəni əlini uzadıb dövlətdən pul istəmir, özü qazanır, maaş verir, iş yerləri açır, həmin yerlərdən vergilər ödənilir. Və beləliklə, dövlətin, büdcənin vəsaiti daha bəlkə də digər sahələrə, lazımalı sahələrə, sosial sahələrə yönəldilə bilər. Yəni, bütün bunlar boş-boşuna deyil. İndi bir çoxları deyə bilər ki, bəs mediadan biznes strukturu eləmək olmaz. Onlar niyə olmur? Bütün dünya belə işləyir. Media bir biznesi, sadəcə olaraq çox xüsusi bir biznesdir. O, üzr istəyirəm, meyvə tərəvə satışında məşğul olan biznes deyil. Bu, informasiyanın əldə olunub, hazırlanıb, dəqiqləşdirilib, ötürülməsidir. O, ötürülmə də, yəni, satış kimi. Çünki istənilən oxucu, dinləyici, tamaşaçı, bütün bunlar hamısı istifadəçilərdir. İstifadəçi də aldığı əmtəyəyə görə hansı bir şəkildəsə nəsə ödüyür. Təbii. Məsələn, indi çox adam deyə bilər ki, qəzeti tutalım, pul verib almaq lazımdır. Amma televiziyanı açdım, pulsuz gedir. Elə deyil. Televiziyanı açırsan, televizora almalısan, elektrik sərf olunur, nə bilim, nə olur. İndi xırdalıqlar var, hər şeyin nüansları var. Daha sonra hamı elə gəlir ki, bəli, internetdə girdim, havaydı, saytlarda baxdım, neynədim. İnternet pulu ödəyirsən, neynirsən. Yəni, hər şeyin, təbii, xərclər var, ola bilir. Hər şeyin bir qiyməti var və bütün, məsələn, indi mənə elə gəlir ki, mən nizamnamədə görmədim, amma hər halda o yəqin ki, ortalığa çıxacaqdır. İnternetin səviyyəsi, sürəti, keyfiyyəti, bütün bu məsələlərə də baxılmalıdır yəqin ki. Elçin müəllim, mən ümid varam ki, yeni yaradılan agentlik tərəfindən bax, az öncə də vurguladığınız müəyyən çatışmazlıqlar var, hansı ki, onlar aradan qaldırılacaq və bu istiqamətdə elə agentlik ona görə yaradılır. Bəli, əsaslı işlərin görülməsi istiqamətində fəaliyyət göstərəcəklər. Az öncə siz informasiya duyumu ilə bağlı bir məsələyə toxundunuz ki, ilk növbədə biz xəbəri duymalıyıq.
Ve haberi duymak için de mütlak surette bizim medya savatlılığımızın artırılması da önemli meselelerden biridir. Evet. Ve nizamnamede bununla bağlı başlayıp bütün ülke üzere medya savatlılığının artırılması esas prioritetlerden biri olmalı. İstedim bununla bağlı fikirlerinizi öğrenin. Çok galiz meseledir, ben size deyim. Çünkü dünyada ümumiyyətlə bununla bağlı bu problemin heç kim deyə bilməz ki, mən həll eləmişəm. Mən sadə bir misal gətirim. Hollywood aktorlarının arasında bu saat desəniz ki, kimi tanıyırsam, hamı ilk növbədə savaş filmlərinin qəhrəmanların adını çəkəcək. Elədir mi? Amma onların bir çoxu heç vaxt Oscar mükafatına heç namizət belə göstərilmirlər. Ciddi aktorlar, ciddi sənətkarlar, onlar yani bu belə deyək də, bu hissəni onlar tutur. Amma kassa məsələsinə gələndə o savaş filmi həmin filmləri üstələyir. Yani bu belədir, o show business deyilən bir məsələ var. Sadəcə olaraq xaricdə biz indi bir çox hansı orqandan xoşumuz gəlmirsə, yəni mətbu orqanı deyirəm, deyir ya bu sarı mətbuatdır. Sarı mətbuat xaricdə, yəni normal ölkələrdə peşəkarlardır. Onlar yalan yazmırlar. Onlar sadəcə olaraq məsələn New York Times'ın yazmadığını yaxud Süddeutsche Zeitung'un çap eləmədiyini Bild həmişə çap eləyir. Və mən bir dəfə şahidi olmuşdum, bir 15 ilin bəlkə söhbətidir. Bir tədbirdə idik, beynəlxalq tədbir idi, Almanya 2008-ci il idi. Və birdən orada iştirak eləyənlərin arasında bir belə küy düşdü, nədir, sonra öyrəndim, Bild dərgisinin redaktoru gəlib. Yəni bu sarı mətbuatın ən birinci yerdə gedənidir. Bild dərgisinin redaktoruna o zaman Wolf soyadlı Almanya'nın prezidenti var idi. Yəni orada prezident kansler səviyyəsində deyil, ancaq belə də formal bir vəzifədir. O zəng vurur, Bildin redaktoru telefona gəlmir. Başa düşürsünüz. Yəni oradakı sarı mətbuat da o qədər peşəkardır ki, bunların səviyyəsi var. Bu baxımdan bu məsələni, o siz söylədiyiniz məsələni həll eləmək, yəni 1-2 ilin məsələsi deyil. Bu daimi hərəkətdə üzərində işlənilməli məsələlərdir. Təbii elədir. Məsələn, tutalım, Pegov gəlib nəsə sürət verir ki, bəs biz Hadrutdayıq. Amma mən media sabahlılığını nə edirəm? Mən bilirəm ki, biz artıq Hadrutdayıq. Pegov nəsə deyəsən yalan deyə bilər. Dezinformasiya paylaşır. Və mən başlayıram müqayisə eləməyə, başqa bir mənbə axtarıram. Özümüzü, sonra daha bir başqasını, ola bilsin hansısa lap xarici bir yeri axtarıram və həqiqəti üzə çıxardıram. Yəni, savadlılıq bu nöqtəyi nəzərdən olmalıdır. Elçin, mən sizə təşəkkür edirəm. Mən də sizə təşəkkür edirəm. Bizdən sadəcə olaraq yeni yaradılan agentliyə uğurlar diləmək düşür. Uğur diləyirik. Bəli, bu yeni... Amma diləməklə qutarmamalı da gərək kömək diləyək. Eyni zamanda köməyimizi də əsirgəməliyik. Təbii ki, gücü birlikdədir. Bir daha isə mən təşəkkür edirəm. Qeyd edim ki, Real İntervüda biz Azərbaycan Jurnalistlər Birliyinin sədri Elçin Şıxlı ilə bərabər yeni yaradılan medianın inkişafı agentliyi ilə bağlı müzakirə apardıq. Bizdən hələlik bu qədər. Siz isə Realı izləməyə davam edin.